Salamlayıram bütün inkubator həvəskarlarını, bütün təsərrüfat sahiblərini. Gördüyünüz kimi yenə inkubatorumuzu yığmışıq. İnkubator 1548 tutumlu inkubatordur. Deməli qardaş bizdə 1500 istəyib, 1548 tutumlu inkubator yığmışıq. Yəni 48 yumurta da artıqdır. Ümumiyyətlə bizdə yığımlar belə deyək, say olaraq həmişə artıq olur. Həmişə. Bu da çıxış aparatıdır. Demək 300-lük çıxış aparatı istəyib, biz isə artıq yığmışıq, hardasa bir 400-500-ə belə çıxış gedəcək inşallah onun içinə. Deməli gördüyünüz kimi inkubator tam avtomatik rejimdə işləyir, tam hər bir şeyi. Yəni bizim inkubatorlarda mexaniki heç nə yoxdur. Tam avtomatik rejimdə. 1500 tutumlu inkubator 1548-ə də tutur. Və çıxış aparatı. Çıxış aparatı super bir şeydir. Yəni bunun olmağı yəni super bir şeydir. Balaca həcmli inkubatorlara ehtiyac yoxdur. Bax bu çıxışı burada da eləyə bilər. Yəni çıxış burada olsa inkubator yəni pis günə qalır da. Cücənin o tozu var. Çıxardanlar bilir də, yəni deməyə ehtiyac yoxdur. Bunun təmizlənməyi rahatdır. Səbətləri çıxartdım və səbətlər o qədər imkan vermir ki, yerə çox belə şey dağılsın. Çıxartdın, təmizlədin, qəşəng tərtəmiz. Təzədən qoydun yerinə, yenə çıxışı belədir. İnkubator çiçək kimi tərtəmiz olaraq qalır. Deməli inkubatorumuz yenə deyirəm 1548 tutumlu inkubatordur. Gördüyünüz kimi hədiyyələrimizdir. Deməli cücələr üçün su qabıdır 2 ədəd, yem qabıdır 1 ədəd, inkubatorun su qabıdır, şlanqı, krantı, hər bir şeyi var. Salniklərinə kimi var. Çıxış aparatına da qoyuruq. Görürsüz? Bu da çıxış aparatıdır. Və həmin qoyduğumuz 2 ədəd su qabı cücələr üçün, 1 ədəd yem qabı, şlanqı, krantı, salnikləri və su kanistridir. İnkubatorumuz hər bir şeyi fərqi yoxdur. İnkubator olsun, çıxış aparatı olsun, hər bir şey tam avtomatik rejimdə işləyir. Yəni istilik sistemidir, nəmişlikdir, axlajdeniyası, havalandırması, nə bilim, soyutma rejimi, dopolitelni isti qızdırıcı xəttlər, oksigenin inkubatorun daxilinə verilməsi, bunlar hamısı kontroller tərəfindən, bax digital kontroller tərəfindən idarə olunur. Hər bir şey tam orijinal kontrollerlərdir biz işlətdiklərimiz. Tam orijinal. Bax bunların eyni bu formada poddelkaları var. İnkubatorlarımız super vəziyyətdədir. Azərbaycanın bir nömrəli inkubatorları. Videoda baxanda xahiş edirəm, baxın, orada əlaqə nömrələrimizi bütün videolarda göstəririk. Nömrəni götürün, əlaqə saxlayın. Əlaqə saxlayın ki, mən sizi hər cürə rahat şəkildə başa salım. Bax, görürsünüz, tam zavodskoy latoklardır, tam zavodskoy latoklardır. Çıxış səbətlərdəki həmçinin tam zavodskoy çıxış səbətləridir, qəşəng, setkalı, ağzı qapaqlı. Çıxış vaxtı cücələr tullansın, yerə düşsün, nə bilim, suya düşsün. Yəni belə şeylər yoxdur. İçində çıxır, konkret şəkildə, rahat şəkildə çıxır və tam çıxır, bitdikdən sonra götürürsən və videolarda paylaşmışam. Baxa bilərsiniz necə qəşəng şəkildə, gözəl şəkildə çıxışlarımız gedir. Səliqəli şəkildə çıxışlarımız gedir. Ümumiyyətlə çıxış aparatı super bir şeydir. Etapla yığ, az-az. 50-50 yığ, 100-100 yığ, 10-10 yığ, nə bilim, bu gün vur, 3 gündən sonra gətir, yenə vur, 4 gündən sonra gətir, yenə vur, fərq eləmir. Çıxış aparatın var. Hansı başladı çıxmağa, qoyursan orada çıxışın gedəcəkdir. Da dəqiqədə rejim dəyişin, belə eləyim. Belə söhbətlər yoxdur. Bir dəfə vurdun, çıxış başladı, götürdün, qoydun ora. Çıxış başlayanda 3 gün qalmış, 1 gün qalmış, 2 gün qalmış söhbətini boş adamlardan qulaq asıb, bax, elə şeyləri götürüb səhv hərəkətlər eləməyin. Cücə yalnız çıxış başlayanda biz dim vurur deyirik də, qopardır. Uca gördün ki, qopardır, dim vurur, bil ki, uca çıxış başlayır. Ondan sonra çıxardıb vurursan qəşəng çıxış aparatına. Bitdi, getdi. 3 gün qalmış söhbəti eləməyin. 3 gün qalmış söhbəti yoxdur. 3 gün qalmış çıxardıb vuranda 3-cü gün, axırıncı gün çıxan cücənin 6 günü qalır. Sən uca onu inkişafdan saxlayırsan. Savadsız adamlardır, çıxırlar, danışırlar, siz də götürürsünüz, elə eləyirsiniz, sonra da problem yaşayırsınız. Görürsünüz, inkubatorlarımızda fərq yoxdur. İstəyir 180 tutumlu olsun, 200-dür, 300, 500, 1000, 1500, 2000, 3000, 5000, 10000, 50000 fərq eləmir. Ürəyiniz nə qədər istəyir, fərq yoxdur. 3 gün bundan qabaq 5000-lik inkubator İnşallah Masallıya çatdırdıq. Onun çıxış aparatını da yığacağıq. Super bir inkubatorumuz idi, əla. Görürsünüz, fərq yoxdur. Allah hər kəsin xeyrin versin, kimə də lazım olsa əlaqə saxlayın. Bu da bizim əlaqə nömrələrimiz. Azərbaycanın bir nömrəli inkubatorları, brend malları. Biz bu işin tacıyıq. Tacı. Vsyo, Azərbaycanda biz bunun peçatını vurmuşuq. Ondan o izası yoxdur. Bir dəfə alın, baqatı mal alın, gedin gözəl iş görün. Allah xeyrinizi versin, kimə də lazım olsa əlaqə saxlasın. Sağ olun. Bu da bizim gözəl inkubatorlarımız. Bu qızıl əllər yığıb. Sağ olun.